Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Haber verdiğimiz kimi Azerbaycan ile Ermenistan arasında hərbiçilerin karşılıklı surette azad edilmesi barede razılık elde olunup, Azerbaycan tarafından Ermeni esirli 32 şəxsin, Ermenistan tarafından ise 2 Azerbaycan hərbiçinin azad edilmesi barede razılık elde edilir. Gündem az Qafqaz Info'ya istinadən xəbər verir ki, hazırda Ermənistanın əsir kimi saxladığı Azərbaycanlı hərbçilərin isə Bəbirov Akşin ilə Xumlu Hüseyin olduğu heç kimə sir deyil. Hər iki hərbçimiz bu ilin aprel ayında Naxçıvan Muxtar Respublikasının Şahbuz rayonunun Ermənistanla sərhəd boyu ərazisində əlverişsiz hava şəraitində məhdud görmə səbəbindən askin düşüb. Onlar daha sonra Ermənistan tərəfindən əsir götürülüb və hərbçilərimizə qarşı saxta ittihamlar irəli sürülüb.